Gələn il Moskvada iki şərab evinin açılması nəzərdə tutulur. Növbəti mərhələdə Rusiyanın Yekaterinburg və Sankt-Peterburq şəhərlərində də Azərbaycan şərab evlərinin fəaliyyətə başlaması planlaşdırılır. Moskvada Azərbaycanla Rusiya arasında iqtisadi əməkdaşlığa dair hökumətlərarası komissiyanın iclasında bu barədə məlumat verilib. O da bildirilib ki, Azərbaycanda Rusiya kapitalı 760 şirkət fəaliyyət göstərir. Daha ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Azərbaycanla Rusiya arasında iqtisadi əməkdaşlığa dair hökumətlərarası komissiyanın iclasında iki ölkə arasında kənd təsərrüfatı, sənaye, nəqliyyat, energetika, tikinti və turizm kimi mühüm sahələrdə ticari iqtisadi münasibətlərin hazırki vəziyyəti və perspektivlərinə dair müzakirələr apardılar. İclasda çıxış edən Rusiya İqtisadi İnkişaf Naziri Maksim Aryushkin bütün sahələr üzrə əməkdaşlıq imkanlarının geniş olduğunu və biznes dairələrinin fəaliyyətinin xüsusi önəm kəsb etdiyini vurğuladı. Azərbaycanın İqtisadiyyat Naziri Şahin Mustafayev isə dedi ki, dövlət başçıları ölkələrimiz arasında siyasi və iqtisadi əlaqələrin inkişafına böyük önəm verir və prezidentlərin rəsmi nümayəndə heyətləri, iş adamları ilə çoxsaylı qarşılıqlı səfərləri bunun əyani göstəricisidir. Diqqətə çatdırıldı ki, Azərbaycan və Rusiyanın əməkdaşlığı qarşılıqlı hörmət və dostluq prinsiplərinə əsaslanır və strateji tərəfdaşlıq səviyyəsindədir. Bildirildi ki, ölkələr arasında ticarət dövriyyəsində müsbət dinamika müşahidə olunur və Rusiya Azərbaycan mallarının idxalı üzrə əsas tərəfdaş. Azərbaycan Rusiya iqtisadiyyatına 1 milyard dollardan çox vəsait, Rusiya isə Azərbaycan iqtisadiyyatına 4 milyard dollar sərmayə qoyub. Energetika, turizm, nəqliyyat, sənaye, kənd təsərrüfatının inkişafında geniş perspektivlər var. Görüşün sonunda memorandum imzalandı. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.